Şekerli diabetin yaranma səbəbi haqqında müxtəlif fərziyələr var. Amma əslinə qalsa, şəkərli diabet bizi xroniki enerji, glukoza intoksikasiyasından qorumaq üçün meydana çıxan bir xəstəlikdir. Şəkərli diabetdə müəyyən qidalara olmaz, müəyyən qidalara olar, düzdürmü? Xeyr, əslinə qalsa, şəkərli diabet patientləri hər bir qidanı glikemik indeksi nəzərə alaraq istifadə edə bilər. Sadəcə nəyin hansı miqdarda bilməsi mütləqdir. Şəkərli diabet tip 2 insulin vura bilərmi? Yəni, başlanğıc bir mərhələdə insulin istifadə edə bilərmi? Xeyr, əsla. Şəkərli diabet tip 2 insulin asılı olmayan diabetdir. Və bu zaman xəstələrdə yalnız o halda insulin istifadə oluna bilər ki, xüsusi göstəriş olacaqdır. Hansı göstərişlər var? 1. Əgər pasientdə son zamanlar kəskin arıqlama gedirsə. 2. Xəstədə xroniki tez-tez meydana çıxan yaralar, ayaq yaraları ola bilər, flegmona, abses və s. meydan gəlirsə. Xəstə həyatın bir dönəmində hər hansı bir cərrahi əməliyyat keçirirsə. 4. Hamiləlik planlaşdırılırsa. 5. Şəkərli diabet pasiyenti yalnız dərman qəbul etdim, pəhrizə riayət etdim. Bu kifayətdirmi? Xeyr, əsla. Şəkərli diabetdə həyat tərzi bir mənalı dəyişilməlidir və fiziki hərəkət sizə qida dərman kimi eyni hüquqdadırlar. Yəni, fiziki hərəkəti gün ərzində ən azı 30 dəqiqəyə addımlanmayan insanda şəkərli diabetin tənzimlənməsində söhbət gedə bilməz. Şəkərli diabet zamanı istifadə olunan sistemlər şəkər salırmı? Xeyr, sistemlərin heç bir şəkər salıcı xüsusiyyətləri yoxdur.